düşmürsən düşmürsən ağızdan dildən ey eh, taylı tayı ilə tapışa bilmir sətrlər məzən olsun ayır məni torpaq mənim yer mənim tüstüsü ərşə qalxan yanan kəndlər mənimdir mənim üçün darxan o sərhədlər mənimdir bir fikir ver adına adım da türkdən gəlir qışın oğlan çağında odum da türkdən gəlir tarixin yaddaşından türkün adını pozmaq sənə gəlməsin assam bir üzünə yaxşı baxsan dünyanın çiyinində dilənçi torbasısan Mən burda dözənlərəm. Geyinib gezənlərəm. Vətənimi istərəm. Füzulusi gezənlərəm. Ellər uzunu, könlü Qarabağdan keçən. Bu gündən belə isə Füzulidən tək könlü yox. Belə özü də keçəcək bir şairi tanıyıram. Əşraf da isə qarşıma səssiz 60'ım arxada qalıp haçamdır Haçamdı gözümün yoxsu yoxdur Yaşın çətinliyi 60-a candır 60-dan o yana qorxsa yoxdur Günlər qanadlanıb uçur quş olur. İllərin karvanı ötüşmüş olur. Ömür 70-ində yetişmiş olur. 70-dən oyana, qorxusu yoxdur. Elə ki təkләнir, təkləvir insan. Dərdi batman, batman yükləvir insan. Deyillər 80-də 80dir 80 insan. 80-dən oyana, qorxusu yoxdur. Yoxuşun sərtliyi fizik qorxudur. Baxışın sərtliyi gözü qorxudur. 90-a yetməyin özü qorxudu. 100-dən o tərəfə heç hə, qorxusu yoxdur. Hər gün əsəb, təzyiq, can qorxusudur. ürəy ağrısıdır, can qorxusudur. Bizik bu dünyanın ən qorxulusudur bizdən o tərəfə qorxusu yoxdur. Vüsulinin vəysəlli kəndini, sonra isə Sumqayıt şəhərinin şəhərləri ilə şərəfləndirən Əşraf müəllimin yuxarı vəysəlli ağbaşlı həsrəti artıq geridə qaldı. Şadıq ki, daha gözləriniz qızardı görməyəcək Gözlərim qızarıb yenə qan kimi desəm bəxtimin yatan vaxtıdır indi Qarabağın xuraman kimi özünü qayadan atan vaxtıdır Yarım əsrət Bu məcnun könlümün ləlası yoxmu? Gördüyün məhnətdir. Dərdim hicran. Eşqin pıman üzgə tövhəsi yoxmu? Necə yapışıbsa yaxamdan mənim. Didərgin salıbdı yuvamdan məni. Ayırub elimdən, obamdan məni. Yoxmu bu dərdlərin çarəsi? Yoxmu? Sevgidir könlümün süfrəsi, sevgi qara bərəkəti bəhrətsiz sevgi mənim ürəyimin şifrəsiz sevgi buzulurəyinin şifrəsi yoxmu doğma qarabağa olan sevgimizin şifrəsi füzuli olsun əşrəf müəllim lakin heç kim hiç kim hiç bilmez gideceğiniz ilk ünvan yukarı veyselli kendiniz olsun daha esarette değil uşaklığınız odur ki müdürkliğiniz hecalet çekmesin Gözəl Qarabağın adi həqiqəti ömrümü tələyir, könlümü bibir. Orda uşaqlığım əsirlikdədir. Burda qocalığım qərarə çatır. Həm uşaqlığım da əsirlikdə qalır. Yəni ki, yadıma düşəndə bax belə dodalarım bir yerdə çap verir elə elə. Yəni yadıma düşməsi onu siz. Orda qaya bulağı olan yer var. Qaya bulaq sal o, qaya edir və insan orada su gəzi yaşı kimi dındırsız çəkir. O, la rəbb həbə məşahir olsun. Cəhət sən, təriflərin, o uçumşunu görə gör, məğmələrini eşitdiyə bilədik, şeir yazmışıq. Bir şeirə yəni yaxşılıqlar biz dəvət edirik şeir yazmağa. Amma şeiri ən çox yazan dəhətli, kədərli, həsrətli bilirsiniz. İndi izəklənə bilmir. Allah qismət eləsin. Allah qismət elədi. Əşrəf Feysallı Məşhur məşhur yatan Füzulinin oyanışı nə gözəl oldu. Doğma Füzulinin 27 ilin yuxusunu 17 oktyabrdan necə gözəl nağılladı. Həm bəndənizə, həm də tamaşaçılarımıza. Yuxusunu durmadan danışan, 17 oktyabrda gördüyü rəyasının Füzulinin Azərbaycanla qoştuğunu dilə gətirməyi varmış. Sən demə. Axı heç Dünya Allahım çin çihan yoxudu deyirdi bizə. Bu da gözəlin və qadimin füzulenin çin çihan rəviası olsun. Zəfər rəviası. Sülhəyə şey. Sen tehya arkanın, zülhünden tevbe çaldım çaya bana. canım əzəldən mənim gəmsinək vətənim azərbaycanım